fəxri, iftixarı əli. Kimsəsiz olanların həm kimsəsi, yarı əli. Hər kəs ki səni sevmir, hər kəs ki səni sevmir, sevmir İslamı demək. İmana qoymur yaxın getməyə yəqin ki fələk. O yazıq, o yazıq, o yazıq dərk eləmir ki cəddindir bizə kömək. Sən ey həq sevərlərin qəlbdə şah damarı əli. Kimsəsiz olanların həm kimsəsi yarı əli. Sən ki Kəbə evinin ilk və sonuncu oğlusan. Sən ki Kəbə evinin ilk və sonuncu oğlusan. Demək Peyğəmbərimin baş tacısan, sağ qolusan. Allahın vəlisisən, yəni ki həqqin yolusan. Sənə Allah veribdir bu cür ixtiyarı əli. Kimsəsiz olanların həm kimsəsi yarı əli. 11 gül zəmi tək ətrinə qurbanam sənin. Nur içində nur tək qəbrinə qurbanam sənin. Ağam, ağam sən elə mənasan ki səbrinə qurbanam sənin. Səbir tozu basmışdı o vaxt Zülfiqarı əli. Kimsəsiz olanların həm kimsəsi yar əli. Hələ də qəlbimizin sağalmayan yarəsisən. Möminlər anasının zəhrə diyar parəsisən. Çarəsiz olduğun halda kiminsə çarəsisən. Sən Mühəmməd bağının haq nubarı, barı əli. Kimsəsiz olanların həm kimsəsi yar əli. O vaxt ki Kufəlilər döyüş üçün ağır elədi, kimə girdi Zülfiqar məzarını dar elədi, saqqalı düyünlülər dinimizi xar elədi, yetişim dadımıza cihad söylə bar əli. Sən ey kimsəsizlərin həm kimsəsi yar əli. Əlinin doğum yeri yer üzünün Kəbəsidir. Hara səcdə ediriksə o yerin qibləsidir. Əli Həqqin yoludur və Əli Həqqin səsidir. Həqq olub, həqq veribdir həmişə qərarı əli. Sən ey kimsəsizlərin həm kimsəsi yarı əli. Lənət olsun, lənət olsun, lənət olsun o kəslərə sənə lənət dedilər. Bəs necə dilləri gəldi, necə qeybət dedilər. Hər cümə xutbələrində sənə nifrət dedilər. Nə qədər səbirlisən, nə qədər səbirlisən ey səbir diyarı əli. Sən ey uca İslamın fəxri, İftixarı əli. Hər qiyam söyləyəndə dilimizdə aman yeri. Bir duan bəs edərdi eyləməyə duman yeri. Sən sirat körpüsündə müsəlmanın cuman yeri. Sən köməksiz qoymazsan eşqə fədakarı əli. Kimsəsiz olanların həm kimsəsi yar əli. Kərbala səhrəsində şəhid gördü cövladını. Həqq ilə qoruyurdun qoca uşağı, qadını. Yaddaşında saxlayar həmişə tarix adını. Uca dağlar başının əriməyən qarı əli. Kimsəsiz olanların həm kimsəsi yar əli. Mən narahatam, bir salava zikr eləyəcəyim, at olmasın.
sinəsində gizlətdi xanım Zəhrə məzarını. Sinəsində gizlətdi xanım Zəhrə məzarını. Düz üç dəfə aldılar xəlifə ixtiyarını. Qardaş qanı tökmədi, çəkmədi Zülfiqarını. Uzun illər çəkdi həqqə intizara Əli. Kimsəsiz olanların, ey kimsəsi yar Əli. Əlinin şəhadəti qəlbimizin dərdsəridir. Necə ki, hər gün adı dilimizin əzbəridir. Mən kimin rəhbəriyəmsə, Əli də rəhbəridir. Allahın elsi deyibdi bu şuarı Əli. Sən ey kimsəsizlər, həm kimsəsi yar Əli. Elə ki, südü xaraplar sənə çıxdılar dönük, onların imanları ürəyində oldu çürük, düz 23 il düşdü bu mübarək sininə yük. Yenə vermədi əldən düzəhdi ilqar Əli. Sən ey uca İslamın, fəxri iftihar Əli. Bəli, Peyğəmbərimiz dinimizin təməlidir. Bunu dərk eləməyən ahirətin məşəlidir. Allahdır, Məhəmməddir və nəhayət Əlidir. Bizə bəxş eləyibdi, tanır yadigar Əli. Sən ey kimsəsizlərin, həm kimsəsi yar Əli. Edir. Əhl-i Beyt İlahilər qrupu. Bağışlayan və mehriban Allahın adıyla siz əziz müsəlman ataları, anaları, qardaş və bacıları Əhl-i Beyt qrupu adından bu gözəl Qədir Xum bayram münasibəti ilə təbrik edirik və Allahdan arzu edirik ki, Allah Taala Peyğəmbər və Əhl-i Beytinə xatir bütün müsəlmanları vilayət günəşinin altında qərar versin və qiyamətin günündə Peyğəmbər və Əhl-i Beytinin şəfaətindən bizləri ayrı salmasın və İslam Həqiqətləri qəzetinin əməkdaşlarına da təşəkkür edirik ki, belə bir gözəl bayramı qeyd ediblər və bizləri də saya salıb dəvət ediblər. Allah Taala Peyğəmbər və Əhl-i Beytin dəftərində bu əməlləri inşallah qəbul olunmuşlardan qərar versin. Peyğəmbərin şəninə, İmadəddin Nəsiminin sözlərinə bir ilahi ilə xidmətinizə. Bələğəl ula bi kəmalihi Kəşəfət uca bi cəmalihi حسنت جميع خصاله صلوا عليه وآله ki alemde sultandır Muhammed ki alemde sultandır Muhammed beyan-ı ilmi bu andır Muhammed beyan-ı ilmi bu andır Muhammed iki alemde sultandır Muhammed iki alemde sultandır Muhammed beyan-ı ilmi Kur'an'dır Muhammed beyan-ı ilmi Kur'an'dır Hesabı her şeyin her şey olan gününde
Çoxlar ise elədi döyməyə canan qapsın. Çoxlar ise elədi döyməyə canan qapsın. Dəri sevdaya əzəyən Həzrəti Mövla verdi bir rütbə xuda etdi onu rəhbər etdi verdi bir rütbə xuda etdi onu rəhbər etdi çün fətav kəlməsinin əvvəlinə la düşdü görmüşük damla yaxıb və əsləniyər dəryaya dəyişib nəzmi məgəyə damlaya dərya düşdü eşki səhrasını tək qoymadı seyr etsin əli rəhnuma qismətinə Əhməd bala düşdü, aləmi
zerride bir püşkatlıktır adına. Ona kim zolca yola Hazreti Zehra düştüye. Hansı aşıkdı şehadetle yeten meşuge. Yadıma mahşiyam o şeb ehya düştü. Seyyida medhele mevlani kükbada senem. Deyeler keç payva cennetim ala
Ali Mevla, Ali Ali Mevla, Ali Ali Mevla, Ali. Şal vilayet Ali bildendi. Mehri mehbet Ali bildendi. Her söz hikmet Ali bildendi. Kavli sehavet Çok sağ olun dikkatinize göre. Men gulam-ı hanedanem padişahımdır Ali. İhtiyacım onadır. Piştü penahımdır Ali. Könlümü kıldı münevver mehribanımdır Ali. Qiblegahımdır Muhammed. Səcdəgahımdır Ali. Çıxışım mikrofona dəvət olunur. Əhl-i beyt məddahi Rıza. Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban olan Allahın adıyla. Mən də öz növbəmdə bu gözəl bayram, möhtəşəm bayram münasibəti ilə siz əzizləri təbrik eləyirəm. Allah mübarək eləsin bizlərə. Və həmçinin burada zəhmət çəkən bu işin təşkilatçılığında fəaliyyət göstərən, zəhmət çəkən qardaşlara, İslam Həqiqətləri qazetinin redaksiyasının üzvlərinə, onların işçilərinə minnətdarlığımı bildirirəm. Belə gözəl ilk dəfə olaraq səhv etmirəmsə, bu məkanda İslami bir İmam Əli bayramı keçir. Allah bir daha bayramımızı mübarək eləsin. Mən də öz növbəmdə inşallah ki, Əli mədəd deyib, mədəd, kömək deyib, Əlidən inşallah oxuyaq. Allah mədəd, Allah mədəd, Allah mədəd, Allah mədəd, ya Resulallah mədəd, ya Resulallah mədəd, ya Resulallah mədəd. Ali Ali Mevla mədəd, Ali Ali Mevla mədəd. Allah